Değerli izleyiciler, yeniden her birinizi salamlayıram. Bugün yeni bir avtomobilimizi, aksiyonda oynayan avtomobilimizi təklif edirik sizlere. Buyurun, baxın. Hyundai Kona 2 motor benzindi. 2 motor benzin, 37 min mil yol gedib. Yüngül qəzası var, arxa hissəsindən baxırsınız. 2020-ci ildi. 2 motor benzin, avtomatik karobka. Avtomobil 37 min mildə yol gedibdi. Buyurun, baxın, sinifin full variantıdır, versiyasıdır. Start qiyməti hələ ki 2 gün sonra oynayacaqdı. 170-dən başlayır, 170 dollardan. Ortalama qiymətləri 5000-6000 arası satışda olur. Avtomobil bizdə bir neçə dəfə oynanılıb aksiyonlardan. Bu avtomobili də yəqin ki, maksimalda 6000-6500 civarında oynamaq, udmaq mümkündür. İstəyən şəxslər olsa bizə müraciət edin. Avtoamerika saytının vasitəsilə əlaqələrimiz var orada. Telefon nömrəsi və yaxud da ofisə yaxınlaşa bilərsiniz. Buyurun, sizə bir avtomobil də təklif etdik. Onu da xatırladım ki, avtomobilin mühərriki Dodge motordur. Hyundai də məşhurdur. Bunlar 92 ilə də sərbəst işləyirlər. Heç bir sıxıntı yaratmır. Karofkası, motoru, bunlar hamısı normal qaydasında yoxlanışdan keçibdir. Bizim müraciət edib yoxlatdırırıq avtomobili. Qaldı yüngül qəzası, onda təmir xərcini hər bir ustanızla məsləhətləşə bilərsiniz. Şəkilin və yaxud da videosunu görsə edərək. Beləliklə, sizə uğurlar, istəyən olsa müraciət edə bilər. Bizim dediyim kimi ünvanımız burada saytda var. Avtoamerika saytı vasitəsilə olunan müraciətlərə xüsusi endirimlər də olacaq. Komissiya haqqı biraz güzəşli şəkildə olunacaq. Avtomobil oynamaq, almaq istəyənlər bizə müraciət edin. Hələ ki, 3 günü var. 3 gün sonra avtomobil aksiyona çıxarılacaqdır. Aksiyonda istədiyiniz qiymət təklif edərsiniz. Biz də sizin üçün oynayıb udmaq şansını verərik. Hələ.